vermişdi dövlət sərhəddir mən, xüsusi məktəbi yerləşir Mərdəkanda, ora 5-ci sinifdən götürürlər. Ancaq o uşaq biraz gözündən əməliyyat oldu, ki gözündə linza var, onun əl çəkmirdi ki, bilinməyəcə, gedəcəm. Oranın polkovnik, hələ dövlət sərhəd xidmətində, xidmət polkovnik Hüseynov tanıyırım, mən işlədiyim kənddə asaslı polkovnik etmaqdı. O dedi ki, mən keçməyəcəm bu komissiyalardan. Təsəvvürlə 462 nəfərdən 50 nəfər. Ona görə biraz da geri seçilməyə məcbur oldu. Ancaq böyük oğlu israr edir ki, mən mütləq hərbçi olacağım. Allah saxlasın. Allah yox, açıq öləsin. Məsələn, Tofiq mənə də onu yaxşı qeyd elədi. Bir az vaxt gələcək inşallah belə tədbirləri şəhidlərin ruhunu xatirəsini düzdür, belə şeylər vacibdir. Bir neçə ildən sonra mən inanıram ki, 5 ildən sonra Tofiq mənə xəbər verəcək ki, bu gün Şuşanın düşməni Şuşanın azad olunan günüdür. Onun qeyd olunması ilə bağlı bir tədbir. Allah başa gələcək mənə hələ. Bütün xalqımız İkbirliklə baxırıq. Söhbət məcrada yaxşıdır və ya deyirdi, diskussiya xarakterli olsa belə yaxşıdır. İnşallah o günlər yəqin ki, uzaqda deyil. Azərbaycan ordusu güclənir. Yəni, bu işinə əlaqədar zəif məşğul olan təşkilatlar haqqında da hər gün televizorda baxırıq, onlar tənqid olunur. Yəni, öz işlərin ölkəsindən layiqincə gəlmirlər, Azərbaycana ikili münasibət bəsləyirlər. Yəni ki, bunlar da tənqid olunur. İnşallah yəqin nəzərə alınacaq bunlar, hamısının yoluna qoyulacaq. Torpaqlarımız azad olunacaq. Yəni, düşmən bunu bir də aprel döyüşlərində hiss elədilər ki, ordumuz güclüdür. Lakin yəqin ki, biz dövlətimiz istəmir ki, yeni şəhidlər olsun, yeni qurbanlar olsun, sülh yoluna həll olunsa, daha münasibdir. Cənab Prezident 4 çıxışlarının birində qeyd eləmişdi, demişdi o bir, ki, biz danışıqları sadəcə danışıqlar xətirinə aparıq bizim. Yəni, bu Qarabağın həll yolu yalnız yanaş müharibədən keçir. Bugünkü görüşümüzdə Şavran şəhər icra nümayəndəliyi, Nəsim Əməkdaşı, Rəşad Əmrəvud iştirak edir. Bu da yaxşı olardı ki, şəhidlər barəsində özürək sözləri söyləsən. Şəhidlər barəsində ürək sözlərini söyləmək hər birimiz üçün olduqca maraqlıdır. Bugün xalqımızın ən dəyərli övladlarından biri olan Sənan Səyvın ailəsindəyik. Bundan bir qədər əvvəl onun məzarüstü abidəsini ziyarət etdik, evdə şəkillərinə baxdıq, ailə üzvlərindən onun haqqında xoş sözlər işitdik və bildirildi ki, Sənan Səyevin keçdiyi döyüş yolu birbaşa Azərbaycan ordusu üçün nümunədir. Çünki Azərbaycanda aparılan ordu quruculuğu sayəsində belə qəhrəman övladlarının döyüş təcrübəsi, onların vətənpərvərlik nümunəsi hər bir gəncə öyrədilməlidir. Azərbaycan xalqı, eləcə də bizim hamımız Sənan Səyevlə fəxr duyuruq və onun keçdiyi döyüş yolunu, onun vətənpərvərliyini özümüz üçün bir nümunə hesab edirik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun. Allah köməyiniz olsun. Allah razı olsun. Qabaq istəyirsiniz, qabaq istəyirsiniz. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi, Şavran Şəhər İcmasının inkişafı üzrə Təlim və Resurs İctimai Birliyinin təşkilatçılığı və Şavran Rayon İcra Hakimiyyətinin və Şavran Rayon Qarabağ Müharibəsi Əlilləri, Veteranları və Şəhid Ailələri İctimai Birliyinin mənəvi dəstəyi ilə biz Gəndab kəndindəyik və layihədə nəzərdə tutulmuş Gəndab İnzibatı Ərazi Dairəsi üzrə layihədə nəzərdə tutulmuş 5 şəhidin məzarlarını ziyarət edəcək, məzarları önünə gül dəstələri qoyulacaq və ondan sonra həmin şəhidlərin yaşadığı Gəndab kəndində yaşadıqları ünvanda ailə üzvləri ilə birlikdə söhbətimizi davam etdirəcək.
Namik gel dur yanında, sen yanında can verip gel Namik yakın. Yok öyle cedded o. Bütün her cedded kalktı. Eyşen abi. Eşi de hadat bu. Eyşen abi. Eyşen dere çıktı. Eyşen dere çıktı. Eyşen dere çıktı. Onlardan işim yoktu. Şəhidlərimizlə fəxr edirik layihəsi çərçivəsində. Biz Gəndab kəndindəyik. Mehdiyə Müslüm Qəzənfər oğlunun yaşadığı, vaxtı ilə yaşadığı, böyüyüb boya başa çatdığı ünvandayıq. İndi onun ailə üzvləri ilə görüşüb, söhbət etməyə gedirik. Gəndab kəndindəyik. Azərbaycanın azadlığı, ərazi bütövlüyü uğrunda qəhrəmancasına şəhid olmuş Mehdiyə Müslüm Qəzənfər oğlunun vaxtı ilə yaşadığı, böyüyüb boya başa çatdığı evdəyik. Bugünkü görüşümüzdə Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri, İctimai Birliyinin sədri Namik Gümüşüdov, Şabran şəhər icra nümayəndəliyinin məsul ikisi Rəşad Əmrəbov, Gəndab kəndi üzrə icra nümayəndəsinin məsul əməkdaşı Fəxrəddin müəllim və Müslüm Mehdiyevin ailə üzvləri və bacısı Möhtəbər xanım məclisimizdə bugünkü görüşümüzdə iştirak edir. İlk öncə məlumat vermək istəyirəm ki, bugünkü görüşümüz Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə və mənim rəhbərlik etdiyim İctimai Birliyin sədri olduğum və eyni zamanda layihə rəhbəri olduğum Şabran Şəhər İcmasının inkişafı üzrə Təlim və Resurs İctimai Birliyinin xətti ilə həyata keçirildi. Bugünkü gəlişimizin əsas məqsədi Respublikamızın ərazi bütövlüyü uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin və eyni zamanda evində olduğumuz şəhid Mehdiyə Müslüm Qəzənfər oğlunun hamımıza əziz olan müqəddəs ruhunu ruhu qarşısında ehtiramla baş əymək, onun xatirəsini yad etmək və eyni zamanda layihədə nəzərdə tutulduğu qaydada Şabran şəhər icmasının ailə üzvlərinə sovqatının təqdim olunmasından ibarətdir. Mən də bugünkü məclisdə iştirak edənlərə qısa da olsa söz vermək istəyirəm, onlar öz ürək sözlərini söyləsinlər. İlk öncə Qarabağ müharibəsi əlilləri cəmiyyətinin sədri Namik Gümüşüdov söz desin. Mən ilk öncə, birinci növbədə söz təşəkkürümü bildirirəm ki, Rəhim əlim bu layihəni həyata keçirə bildiriz.
Müslüm mənim həm dostum olub, həm əskər yoldaşım olub, bir yerdə döyüşmüşük. Bütün 94 nəfər şəhid ailələri, mən istəyərdim ki, hamısını da bilək, qapısına gedək bir-bir. Mülahiyyənsi biraz genişlənbərsiz, gedək hamısını dəyək, hamısı yad olunsun, yaddan çıxmasın. Şəhidlər hamı bilək ki, heç vaxt unutulmayacaq. Mülahiyyəvizə siz öz adınızdan, cəmiyyətin adından təşəkkürünü bildirəm sizə də. Hesab olan sizləri keçirik, bütün bu layihədə əziyyət çəkənləri hamısına öz adımdan, təşkilatımız adımdan minnətdarlığımı bildirir. Bütün şəhidlərimizə Allah rəhmət etsin. İstərdim ki, bugünkü görüşümüzdə iştirak edən şəhidin bacısı Möhtəbər xanım, Mehdi Müslümün həyat yolu haqqında, keçdiyi döyüş yolu haqqında qısaca da olsa bizə məlumat versin, desin. Kardeşim Mehdi Müslüm Rezenferoğlu 1967 ildə Dəvəçirayın Gəndar kəndində anadan olub. 11-ci sınıfı Gəndar kənd orta məktəbində bitirib. Ondan sonra hərbi xidmətə gedib, hərbi xidmətdən qaydandan sonra Bakıda peşə məktəbində oxuyub. Peşə məktəbindən sonra könüllü gedib, heç kimin xəbəri olmadan gedib, ərizə yazıb, gedib Qarabağa, ortada vuruşub, mərdliklə vuruşub. 1994-cü il, yanvar ayının 25-də Ağdam rayonunun Məzili kəndində şəhid olub. Özə anamdan 17 günlük qalıb, o, onu körpə saxlamışıq. Anam rəhmətə gedib, o, körpə qalıb. 26 yaşına çatdırmışdı Qarabağda, şəhid oldu. Mən sizə hamınıza öz minnətdarlığımı bildirirəm. Çox sağ olun, yaddan çıxartmamışsınız bizə, sağ olun. Sağ olun. Gəndab kəndi üzrə icra nümayəndəliyinin məsul əməkdaşı Fəxrəddin müəllimə söz verir, o da şəhidlərlə bağlı öz fikirlərini, ürək sözlərini söyləsə, yaxşı olar. Tabi mənim, ilk öncə mən sizə minnətdarım, sizin kollektivə minnətdarım. Siz xeyrxal bir işə başlamışsınız. Bu işdə sizə uğurlar diləyirəm. Çünki şəhidlər bizim ən yaralı yerlərimiz. Şəhid ailəsi, şəhidi özü bizim üçün ən əziz adam var. Mən də Müslümə, ailəsinə, qardaşı yanında oturub qardaşına başsağlığı verirəm. Allah rəhmət eləsin cəm şəhidlərimizə. Ruhları şad olsun. Bu işdə sizə uğurlar artırım. Sağ olun. Şəhidi qardaşlar da iştirak eləyir. Qardaşlar da. Siz də söz söyləyin. Mən söyləyəm. Allah hamısını canı sağ olun. Yatın deyirlər hələ. Sağ olsun. Şəhid adlarının əbədiləşdirilməsi ilə əlaqədar deməli, rayon rəhbərliyinin gördüyü işlər barədə Şabran şəhər icra nümayəndəliyinin məsul əməkdaşı Rəşad Əmrahov məlumat versin. Şabran şəhəri şəhid adlarının əbədiləşdirilməsi istiqamətində həmişə mütəmadi tədbirlər həyata keçirilir. Və Şabran şəhər icması da bu xeyirxah missiyanın davamı olaraq Mehdi Müslüm Qəzənfəroğlunun yaşadığı, böyüyü boyu başa çatdığı mənzildə onların ailə üzvlərində görüşür. Bir qədər bundan əvvəl onların məzarlarını ziyarət etdi. Burada söylənilən fikirlərə mən də qoşuluram və bir daha Allahdan rəhmət diləyirəm və ölməzliyə qovuşan Mehdi Müslüm Qəzənfəroğluna, ailəsinə bir daha onun adını fəxarətlə qeyd etməyi ölümcə borc bilirik. Allah rəhmət. Dövlətimiz, hökumətimiz şəhid ailələrinə diqqət və qayğısını heç vaxt əsirgəməyib. Daima dövlətin diqqət mərkəzindədir. Şəhid ailələrinin, Qarabağ əlillərinin, Qarabağ veteranının, müharibəsi veteranlarının sosial müdafiəsinin gücləndirilməsi ilə əlaqədə həmişə mühüm qərarlar qəbul edib. Biz də icma İctimai birliyi kimi bir vətəndaş cəmiyyətinin xətti ilə, yəni ki, bir qeyri-hökumət təşkilatı olaraq dövlətin şəhidləri göstərdiyi diqqət və qayğı müqabilində biz də öz üzərimizə düşən
vəzifələrin öhdəsindən layiqincə gəlmək üçün səy və bacarığımızı əsirgəmirik. Şəhidlərimizi də fəxr edirik layihəsi bizim İctimai Birliğin ilk layihəsidir. Bizim İctimai Birlik cəmi bir ildən artıqdır ki, fəaliyyət göstərir. Biz çalışacaq ki, gələcək fəaliyyətimizdə şəhidlərin, Qarabağ əlilərinin, ümumiyyətlə az təminatı təbəqələrinin sosial müdafiəsinin gücləndirilməsi, rayonun sosial-iqtisadi inkişafına dəstək məqsədi ilə saysız-hesabsız deməli, Respublika Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının elan etdiyi müsabiqələrdə biz həmişə fəallıq nümayiş etdirəcəyik və layihələri qəbul olunmasında öz töhfəmizi verəcək və həmin layihələrdən rayonumuzun əhalisinə, rayonumuzun iqtisadiyyatına, rayonumuzun sosial həyatına inkişafı üçün lazım olan bütün tədbirlərdə öz səylərimizi əsirgəməyəcək. İcazə verin, sovqatı şəhidin bacısına təqdim edək. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar xatirəsi həmişə xalqımızın qəlbində əbədi yaşayacaqdır. Biz indi şəhidlərimizlə fəxr edirik layihəsi çərçivəsində Gəndab kəndindən olan Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş şəhid Məmmədov Siracəddin ağa oğlunu Şabran şəhərinin dağüstü ərazidə yerləşən qəbristanlıqdadır ki, məzarı önünə gəlmişik və o məzarı önünə onun xatirəsi anılacaq və məzarı önünə gül dəstəsi qoyulacaq. Şəhidlərimiz də fəxr edirik layihəsi çərçivəsində. Biz Şabran rayonunun Gəndab kəndindəyik. Gəndab kəndindən olan şəhidimiz Məmmədov Siracəddin ağa oğlunun məzarını ziyarət etdik. Məzarı önünə gül dəstələri qoyduq. İndi onun vaxtı ilə yaşadığı, böyüyüb, boyu başa çatdığı evin qarşısındayıq. İndi onun ailə üzvlərini görüşəcək və söhbətlər aparacaq. Hoş gəlmiş. Tamam, belə ki. Gəl, çək. MVD-də olur hep, ha? MVD-də. Və biz yenə də Gəndab kəndindəyik. Şəhid Məmmədov Siracəddin, ağa oğlunun yaşadığı evdəyik. Bu ailə üzvləri ilə görüşə gəlmişik və onların şəhidimizin necə deyirlər, ruhuna ehtiram əlaməti olaraq, hörmət əlaməti olaraq onun ruhunu, əziz xatirəsini yad etmək ailə üzvlərinə maddi və mənəvi dəstək nümayiş etdirmək və sovqat təqdim etmək. Bugünkü görüşümüzdə Gəndab kəndi üzrə icra nümayəndəsinin müavini Fəxrəddin müəllim, rayon Qarabağ müharibəsi əlilləri
veteranları və şəhid ailələri, İctimai Birliyinin sədri Namik müəllim, Şabran şəhər icra nümayəndəliyinin məsul əməkdaşı Rəşad müəllim, şəhidin qardaşı Sevan müəllim və digər ailə üzvləri iştirak edirlər. Demək istəyirəm ki, Məmmədov Əmirsin Azərbaycanın digər şəhidləri kimi müqəddəs amal uğrunda, Azərbaycanın ərazi bütövlüyü uğrunda, Azərbaycanın suverenliyi, azadlığı uğrunda qəhrəmancasına həlak olmuşlar. Əmir Hüseyn və digər şəhidlərinin keçdiyi döyüş yolu, onu göstərdiyi şücaət və qəhrəmanlıq bütün gənclərimiz üçün bir örnəkdir. Şəhidlərimiz Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır. Onların qanı yerdə qalmayacaqdır. Ali Başkomandan, Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin rəhbərliyi altında milli ordumuz şücaət və qəhrəmanlıq göstərərək işğal altında olan torpaqlarımızı azad edəcək və bizim üç rəngli bayrağımız Şuşada, Xan kəndində və Azərbaycanın işğal olunmuş digər ərazilərində əzəmətlə dalğalanacaqdır. Biz buna inanırıq və bu böyük nikbinliklə biz bu günü gözləyirik. İstəyirik ki, bu bugünkü görüşümüzdə Gəndab kənd icra nümayəndəsinin mavini Fəxrəddin müəllim şəhidlərimizlə bağlı İnzibati Ərazi Dairəsində onların xatirəsinin əbədiləşdirilməsi ilə əlaqədar görülmüş işlərdən bir-iki kəlmə söyləsin. Tofiq müəllim, çox sağ olun. Sağ ol. Bizim Gəndab kəndi üzrə 5 şəhidimiz var. Yəni, İnzibati Ərazi Dairəsi üzrə 8 idi, onun kəndimiz üzrə 5 şəhidimiz var. Bunların hər biri biz için əzizdir. Həmişə icra nümayəndəliyinin nəzərinə altında olurlar, nəzərində olurlar. Onlar həmişə qayğı ilə, hörmətlə qarşılamışıq. Ona görə də onların xatirəsini əbədiləşdirmək üçün və özrə başçısı qarşısında vəsadət qaldırmışdır ki, biz xahiş edirik, şəhidlərimizin adı Gəndab kəndində əbədiləşdirmək üçün onların yaşadığı küçələrə onların adı verilsin. Bu, icra hakimiyyət tərəfindən dəstəkləndi. Bu günlərdə biz həmin adları tərdimatı olacaq, küçələrin adları olacaq. Yəni, bütün evlər nömrələnəcək və bütün küçələrə verilmiş şəhid adları bir daha trafaretlərdə öz əksini tapacaq. Yəni, bu onu göstərir ki, bugün şəhidlər bizim qəlbimizdə yaşayırlar, yaşayacaqlar. Onlar heç vaxt unudulmayacaq. Allah onlara rəhmət eləsin cəmi şəhidlərimizə. Gəni, gəni, yerləri beşli olsun. Sağ olun. Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin sədri Namik müəllim də öz ürək sözlərini söyləsin. Birinci növbədə Tofiq müəllim, mən öz adımlarını təmsillədiyim Qarabağ müharibə əlilləri veteranları şəhid ailə İctimai Birliyi adından sizin bu layihəni dəstəkləyirəm, sizə təşəkkürümüzü bildiririk. Sağ olun ki, belə layihələri siz işləyirsiniz, yəni həyata keçirirsiniz. Biz bu evə gəlməmişdən qabaq qəbristanlığa getdik, şəhidlərin məzarının üstünə əkillər qoydu. Yəni, bütün şəhidlərə Allah qəlbində rəhmət eləsin. Şəhidlər əlbəttə onu deməklə deyil ki, biz şəhidlər heç vaxt unudulmayacaq. Bu şəhidi gələ bir zirvədir ki, onu nə indiki dövrdə, nə keçmiş, nə gələcəkdə o zirvənə, yəni ona gəlib çıxıblarsa, böyük zirvə, o heç vaxt unudulmayacaq. Bu yaxşı oldu müəllim ki, İncilat nümayəndələri dedik ki, sözü adları əbədləşdirmək üçün. O da mən də dəstəkləyirəm ona ki, bütün kəndin nəinki Gəndavda, bütün kənddə, kəndlərdə yaşayanlar, rayonda, şəhərin özündə yaşayanlar, hansı o bir əvvəl verilirdi bağlar, sonra nəsə o müəyyən səbəblərdən saxladılar ona. Milli qəhrəmanlara verilsin. İndi bu dəfə əgər verilirsə, mən də sevinirəm, çox sevinirəm, sağ olun ki, şəhidlərimiz yad olunur, əvvəlləşdirilir. Lab, yaxşı olardı məktəblərdə də, bu Gəndav kəndində 5 şəhidimiz var, 2 Qarabağ müharibəsi 50 var.
yüzlərlə veteran var. Gəndabda bu Dəvəçi Xasmaz batalyonunda bir vızvod Gəndabın, sırf Gəndabın zabanları olub ki, bir vızvodu təmsil ediblər. Mən elə götürəndə bütün Azərbaycandır, hamımız Azərbaycanın söyləyəyi, müstəqili uğrunda döşmüşük. Elə bir yer yoxdur, qıraq bir rayon, sərhəd rayonundan iki yer olsun, qıraqda yalan kəndlərdə yoxdur ki, bir vızvod ya bir rota, bir balıda kəndi, Gəndab çox çox böyük də kənddir, güc çox kiçikdir, ortadan aman kənd. Yanda bir palaz olmayana baxmayaraq, çoxlu qəhrəmanlar yetişdirir. Və yəni bugün bu qəhrəmanlar yenə də yetişməkdədir. Sizə də öz təşəkkürümü, minnətdarımı bilirəm ki, vaxtınızı ayırmışsınız. Şəhid ailələrinə baş çəkmişsiniz, bu layihəni həyata keçirmişsiniz, bu layihəyə. Mən istəyərdim ki, bundan sonra daha da bizim 94 nəfər şəhidimiz var bənim üzrə. Bu layihə genişlənsin, hər bir biz şəhidin gedib məzarı üstünə güldü olaraq bakarız, onların evlərinə dəqiq oturaq, istəyən sayıların içəyik. Sağ olun, ona görə də sizə təşkil mümkünləm. Lap yaxşı, sağ olun. Şabran şəhər icra nümayəndəsinin mavini Rəşad müəllimə söz verək. Şabran şəhərə rayonu ərazisində 94 şəhid olmuşdur ki, bunların əksəriyyətinə Şabran şəhəri ərazisində küçə adları verilmişdir. Və bu gün də bu ənənə davam etdirilir. Hər birimiz, dövlətimiz üçün bu uca zirvəyə çatan şəhidlərimizin yanında, ailə üzvlərinin yanında olmağa, onlara maddi və mənəvi dəstək olmağa özümüzə borc bildik. Allah bir daha şəhidlərə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İstərdik ki, bugünkü görüşümüzdə iştirak